Götürmə Ruslan Qurbanova. Çox yaxşı şans Neftçidən. Ruslan yenidən vaxt silir solcunahda Rəhmanacıyevə. Son anda topu ötürür. Rəhman topladı yenidən. Rəhman belə mübarizədə heç bir Neftçi futbolçu sözü təklif etmədi. Ramos uzadı Azərbaycan. Və gol! 61. dəqiqədə Şeyxdən. 61. dəqiqədə və Erik Ramos Suraxanı da Qarabağ Arena'da ilk golün müəllifi kimi tarixə düşür. Ramos, bravo! İnanılmaz, anlaşılmaz səhv. Elə bir Neftçi futbolçuları hiss edirlər ki, Şeyx indi səhvə yol verəcək. Aniyyətə bu zərbəyi yerə yetirmədi, amma Ramos düşündü ki, mən bu zərbəni edəcəm. Və buyurun, əmin o vəziyyət. Fikir verin. Birinci səhv Almeyda'dan topu düz rəqibə verir və Şeyx. Şeyx'in konkret olaraq səhvi. Qarabağ Neftçi 0-1. Qonaqlar, Salas. Yenidən elə bir zərbə vuracaqmı? Yox, Diniyevə. Yenidə qalın Diniyev. Penalti. 90-cı dəqiqə. 90-cı dəqiqə. Əlavə edilmiş saniyələr gedir artıq. İlk dəqiqədə yaralanıb. Həqiqətən Richard Magilmi fit verildi. Almeyda gözləyir. Yaxınlaşır topa. Zərbəsi və gol. 1-1. 90 üstə yer 1-ci dəqiqədə. Qarabağ hesabı bərabərləşdirir. Yaklaşabilir. Ramos'u da ikinci sarı vere gözleyebilir. Ayolt'un öz itirazını bildirir.